Mart'ın 22'sinde Rusiyanın Moskva vilayetindeki Krokus City Hall'da baş verən terror haqqında ölənlərin sayı artıb. Son məlumatlara görə 182 nəfər dəhşətli terrorun qurbanı olub. Bu barədə Rusiya İstintaq Komitəsinin mətbuat xidməti məlumat yayıb bildirilir ki, ölənlərin meydillərinin tanınması davam etdirilir. Qeyd edək ki, Mart'ın 22'sinde Moskvadakı Krokus City Hall ticaret mərkəzinə silahlı hücum baş verib. Moskvalı şəxslər içəri daxil olaraq insanları atış açmağa başlayıblar. Rusiya İstintaq Komitəsi baş verən terror aktı ilə bağlı cinayət işi açıb.